Ve öten gün paytaxta Türkiye'nin meşhur siması Masum Qırmızıgül'ün ekranlaştırdığı mücize filmi geniş tamaşaçı kütləsine təqdim olunub. Film öncesi baş tutan mətbuat konferansında rejissor maraqlı məqamlara da toxunub. Oscar almağa iddialı olan Masum Qırmızıgül'ün növbəti işi isə Azərbaycanla bağlı ola bilər. Ayşem Rüstemvanın reportajı. İfaçılıq sənətini rejissorluğa dəyişən Türkiyəli müğənni Maxsun Qırmızıgül yeni sənətində də uğur qazanmaqda davam edir. Rejissorun növbəti işi möcüzə Bakıda tamaşaçıların ixtiyarına verilib. Kinoteatrda böyük anışlara səbəb olan möcüzə tamaşaçıların ürəyincə olub. Gözəl filmdir, həqiqətən də tərifə layiqdir. Çox bəyəndim, çox təsirləndim. Maxsun Qırmızıgülün yəni bu möcüzə filmi həqiqətən də çox təsir edici idi. Ən azı ona görə ki, yəni Türkiyənin xırda bir kəndində, bir köyündə baş vermiş bir hadisə, real bir hadisə üzərində qurulmuş bir filmdir. Filmin təqdimatı ilə bağlı paytaxt Bakıya təşrif buyuran Türkiyəli sənətçi özü də tamaşaçıların sırasında olub. Filmin təqdimatından sonra media nümayəndələri qarşısına çıxan Masum Qırmızıgül filmlə bağlı nəticələrdən razı qaldığını deyib. Qırmızıgülün növbəti işi isə Azərbaycanla bağlı ola bilər. Günün birində ya çəkəcəksən mən Azərbaycanda bir film, bu Tagiyevin həyatı olmalı. Zərabın Tagiyevin. Bu bizim partilerinden böyük. Çok eskiden beri bana bu hikayeyi hep anlattılar. Birçok insandan bunu duydum. Gazetecisi, buradaki yazarlardan, buradaki değerli insanlardan. O hikaye mesela beni aslında çok heyecanlandırıyor. Bundan evvelki filmler kimi növbəti əsər də Palmali Şirkətlər Qrupunun dəstəyi ilə ərsəyə gələcək.